tamaşaçılarımız. Hamınızı salamlayırıq. Bax, bugün elə səhər çağı verilişinin xüsusi bayram buraxılışıyla biz sizlərin huzurundayıq. Görürsünüz ki, bugün bax geniş bir ailə bura yığılıb. Lider ailəsi. Hər birini salamlayırıq. Özləri salamlasın. Nurhan, danış. Ən əsası odur ki, bugünləri bizim bura, bax bu məkana, səhər çağının studiyasına yığılmağımıza əsas səbəb odur ki, 2000-ci ildə, məsələ bugünkü tarixdə, sentyabrın 1-i tarixindən siz tamaşaçılarımızın görüşünə lider adlı mühtəşəm bir kanal gəldi. Və bugün bizim... O gündən bugünə qədər, Aynur, o gündən bugünə qədər lider kanalı, lider televiziyası sizin arzularınızı, istəklərinizi, niyyətlərinizi bax elə bu məkanla bütün dünyaya bəyan edir. Və nə az, nə çox bugün bizim 13 yaşımız olur.